Salam, hər vaxtınız xeyir olsun. İnşallah yaxşısınız. Qurban bayramı günü də çəkirəm. Bayramınızı təbrik edirəm. Allah ruzunuza bərəkətli. Canınızı sağlam etsin inşallah sevdikləriniz. Dər verdiyiniz insanlar hər zaman xeyrlisi ilə yanınızda olsun. Bir daha bayramımız mübarək yen başlayaq sınağın izahından. Bu sınaqda görürsüz ki, qeyd eləmişəm mövzu hansı mövzuları əhatə edir. İsim, sifət, sayı, söz yaradıcılığı, fonetika vəzdirik. Birinci sualımız isimlə bağlıdır. İsimlərdən biri kökü fel olan, sifətdən törəmişdir. Ümumiyyətlə törənmək, düzəlmək, yaranmaq deyəndə biz hansı qaydaları tətbiq etməliyik? düzəlib yaranıb deyəndə biz ən son leksikdən əvvələ baxacağıq. Kök deyəndə kökə baxacağıq. Yəni bir dənə sözdə cəmi bir leksik şəkilçi olacaqsa, onun kökü ilə yarandığı nitq hissəsi eynidir. Çünki axırıncı leksik atanda sadəcə kök qalır. Məsələn, asmaqdan asılmaq, asılmaqdan asılqan. Bunun kökü asmaq felidir. Asılmaq felindən düzəlib olub asılqan ismi bu sifətdən düzəlmədi. Burmaqdan burulmaq, burulmaqdan burulğu nə ismdir? Bunun kökü burmaq felidir. Burulmaq felindən düzəlib olub isim. Bizə nə deyir? Kökü fel olsun, sifətdən düzəlsin olsun isim. Düzmək felindən düzgün sifəti, necə? Düzgün sifətindən düzgünlük nə isim? Bastayacaq siz axı düz həm sifət ola bilər, həm də düz feyl ola bilər. Necə ayırd edəcək? Daha doğrusu, sifət bir də kökdə olanda feyl olur. Gün şəkilçisindən biləcək ki, gün şəkilçisi feyllərə qoşulan şəkilçidir, adlara qoşulan şəkilçi deyil. Yəni ismə, sifətə bunlara qoşulan şəkilçi deyil. Məsələn, hardan bilirik? Əzməkdən əzgin, süzməkdən süzgün. Başqa bir feili artıra bildimsə, burada gün şəkilçisi yalnız feilə qoşulur. Düzgün necə sifəti düzəldi. Düzgün sifətindən nə düzəldi? Düzgünlüyü ismi. Kökü düzmək feili olsa da, düzgün sifətindən düzəldilədığı isim. Ağdan ağarmaq, ağarmaqdan ağartı. Bunun kökü ağdır, ağ sifətidir, ağarmaq feilindən ağartı ismi düzəlib düz düzləmək düzəltmək düzəltdirmək bunun özü bütövlükdə feldir bizə deyir ki isim olsun sözü bütövlükdə isim olsun onu götürmək olmaz bir əşyanın adını bildirmir əşyanın adını bildirmək nə deməkdir yəni nitq hissəsi kimi isim deyil isim olmayan sözə baxacağıq məsələn nida nə nida isimdir miqdar nə miqdar isimdir. Yaşıllıq nə? Sifətdən düzəlmiş isimdir. İnsan ki, yəni kim anlayışı, yəni sualını verib buna əşya deyil deyə bilməri. Əşya qrammatikada termin kimi işlənir. Yəni kim, nə, hara, sənə cavab verən sözlər qrammatikada əşya sayılır. Burda cavab olacaq xəstə. Xəstə sözü sifətdir. Xəstə insan, necə insan? xəstədir, igitdir, e qəhrəmandır, kimsə ona cavab versə namərt, mərt. Bunlar yenə də sifətdir. Ona görə cavab olacaq C variantı. Hansı cümlədə yol ismi təsirli haldadır? Yol üstündə duran gözəl. Bu üstü sözündə mənsubiyyət var. Yolun üstündə duran gözəl. Bu qeyri-müəyyən yəyilik haldır. Yollar yordumu səni? Yordumu nə? Yollar kök və cəmndən ibarət adlı halda başqa hal yoxdur. İbrahim kişi bütün yol ayrıcında dayandı. Yolun ayrıcı. Bu qeyrüməyən yəli haldır. Qarşıda yol iki ayrılırdı. Nə ayrılırdı yol? Bu da adı haldadır. Bir adam yol gedir bizdən qabaqda. Yolu gedir, yol gedir. Nə gedir, nəyi gedir? Cavab olacaq C variantı qeyrüməyən təsili haldadır. Hansı cümədə sifət isimləşməyib, sifət isimləşməyəndə öz sualına cavab verəcək. İsim məxəndisə, ismin sualına cavab verir, mənsubiyyət, hal qəbul edir, cəm qəbul edir. Xəbərlik qəbul edəndə isimləşə də bilər, isimləşməyə də bilər. Sualına baxacağıq. Keçmə namərt törpüsündən. Namərt əslində sifətdir. Nə törpüsündən namərt. Burda Namərt isim deyil, sifətdir. Keçmə Namərt insanın çörpüsündən hansı insana Namərt? Düzəltmə sifətdir. Amma isimləşib, çünki öz sualına cavab vermədi, ismin sualına cavab verdi. Ağıllı fikirləşincə dəli vurdu çay keçdi. Ağıllı insan fikirləşincə, dəli insan vurdu çay keçdi. Ağıllı kim fikirləşincə, kim keçdi? Amma burada ağıllı ilə dəli İsmin sualına cavab verdiyinə görə cümlə daxilində mübtəda vəzifəsində. Yəni iştirak edib və ya xud iştirak etməyib. Amma kim sualına cavab verir? Burda olacaq sifət isimləşmiş formada. Döyüşə gənclər gedər. Burada gənclər, gənc sifətdir. Gənc insanlar gedər. Hansı insanlar? İsmini itirib, cəm qəbul edib. Başanlığı gənc, necə kənarda sual verirəm. Sifət burada isimləşib. İgidin adına eşit üzünü görmə. İgid insanın adını eşit üzünü görmə. İgid başlanğıc forması igiddir. Kənarda necə igid, nəcür igid, burada isimləşib. Onun boyu ucadır, mənim boyum qısadır. Artıra bilərəm. Necədir? Ucadır. Necədir? Qısadır. Öz sualını verdimsə, deməli burada sifət isimləşməyib. Cavab olacaq B variantı. Bir az atma dərəcəsində deyil. Göy ümtül azatmadır, alaçı, ala, ala yarımçıq azatmadır, təhər azatmadır, yanız azatmadır. Cacə sifətlərin üzərində olanda ədattır və çoxatma dərəcəsini yaradacaq. Körpəcə, xırdaca, zorbaca, balaca sözü adi dərəcədə olur. Cavab olur D variantı. Passə cümədəki sayılar omonimlik yarada bilər. Ümumiyyətlə omonimlik yarada bilən sayılar hansılardır? 1001 fel ola bilər, 1001 say ola bilər. 1 ədəd ola bilər. Ədəd, məsələn, bir sənə inanıram, ədəd. Biri başqa sayın əvəz edə bilsən, 1, 2, bir, bir qələmim var, 2 qələmim var, say olacaq. Sonra 40 ola bilər, 40 bir fel ola bilər, qoyunun qırmaq, bir də ki onlar say 80 ola bilər, 80. Bir 80-mək fel, bir də 80, 80 say kimi. 80.00140. Yəni bunlar olacaq. Azaşım, bir də az sayı, qeyri-müəyyən miqdar sayı ola bilər və ya çox Məqdar sayı da ola bilər, çox ədəd də ola bilər. Azaşım ağrımız başın burada az, nə qədər aşım burada az say kimi işlənib. Bir də azmaq fel ola bilər. Biri götürəcək. 3 burada say kimi işlənib, amma onun anonimliyi yoxdur. 7 say kimi işlənib, anonimliyi yoxdur. 40-cı sözü 40-ıncı başlanğıç forması ilə baxacağıq. Bunun başlanğıç forması 40-cıdır. Belə bir sayı da heç bir şeylə, nənit qısası ilə omonimli yoxdur. Köklə, kökü desə, hə, kökü götürə bilərik 40-ın kökü. Amma ümumilikdə omonimlik deyəndə biz sözün başlanğıc formasına baxırıq. Başlanğıc forması da 40-dır, onun da omonimliyi yoxdur. 80, 90, bəli, burada 80 sayının omonimliyi var. Ona görə 1-n 5 olacaq cavabımız. Hansı variantda səhfə yol verilib? Bir sıradan sonra bir sıra bir çox. Bunlardan sonra gələn isim həmişə həmişə cəmdə olacaq, həmişə cəm. Burda düzdür. 3-4 qələmlər. Burda 3-4-dən sonra bu tipi qeyrəmiyyə miqdar saylarından sonra gələn isim həmişə təkdə olmalıdır. Cəmdə yazılarsa, qrammatik normanın pozulmasıdır. Bizə səhv istir. Kitablar düzdür. Yüzlərlədən sonra larla ilə düzələn və bütövlükdə bu larla, larca bütövlükdə say düzəldən şəkilçidir bunlar. Bunlardan sonra gələn isim həm təkdə ola bilər, həm də cəmdə ola bilər. Hər iki yazılış doğrudur. Bu doğrudur. Bir çoxdan sonra cəmdədir. Tək də ola bilməz, doğrudur. Xeylidən sonra təkdə olmalıdır. Bu da doğrudur. Xeyli, az, bir az, bir qədər, bir neçə. Bunlardan sonra həmişə təkdə olacaq. Amma 5, 6, 3, 4 tiplidən sonra yalnız təkdə olacaq. Belə sözü birində əvəzlik deyil. Deməli, belə, elə. Bir belə, bir də elə. Bu həm əvəzlik ola bilər, həm də ki ola bilər ədad. Əvəzlik olanda ya zərfəvəz edər cümlədə, ya da sifətəvəz edər. Fəelin yanında gəlib elə-belə necə, nəcür sualına cavab verəndə zərfəvəz edəcək, ismin yanında gəlib necə, nəcür sualına cavab verəndə sifətəvəz edəcək. Belə danışmaq. Burada fəelin yanında gəlib zərfəvəz edib sual verə bilirəmsə necə, nəcür. Deməli bu əsas nitq hissəsidir, əvəzlikdir. Sadəcə zərfəvəz edib felin yanında. Burda əvəzlikdir, bizə deyir. Əvəzlik deyil. Əvəz Məni belə tanımısan, necə tanımısan belə. Burada da belə əvəzi kimi işlənib. Belə səni çox yaşa. Belə səni necə səni çox yaşa deyə bilmədim. Sual verə bilmirəm sizə. Deməli bu ədat kimi işlənib. Ədat da cavab olacaq C. Belə işləməkdən məmnunam, necə işləməkdən belə sual verdim, əvəzlikdir. Belə adama, necə adama, belə adama burada da əvəzə kimi işlənib. Cavab olacaq C variantı. Hansı bənddə vergül düzgün qoyulmayıb? Deməli, o budan sonra o bu kim sualına cavab verdi? Kim sualına cavab verdi? Və ya xuddi nə sualına cavab verdi? Mübtəda oldu özündən sonra fel gələndə feili sifət istisna özündən sonra köməkçi nitq hissəsi gələndə modal və nida özünün vergül olanlar istisna ki qoyula bilər feil isfət gələndə qoyurlar modal nida gələndə qoyurlar yerdə qalan ümumi feillər məsdər feili bağlama feilin təsriflənən formaları şəkilləri gələndə vergül qoyulmaz Əvəzlik gələndə, vəzlik gələndə vergül qoyulmaz. Yerdə ki nə qədər nit hissəsi varsa, problem deyil. İsim, sifət, sayı, zərf gələndə qoyurlar. Bir də o buya hansı sualını verəndə özünə bütövlükdə vergül nə gəlir, gəlsin, vergül olmaz. O xoşbəxt insandır, kim o? Özünənsə nə gəldi? Sifət. Heç bir problem yoxdur ki, sifəti qeyd eləməmişəm. Deməli, vergülün qoyuluşu doğrudur. Bu deyəsən ağ oldu, deyəsən modal sözdür. Özün hər iki tərəfində vergül var. Problem yoxdur. Qoyula bilər. O yaxşılıqdan başqa heç nə etməz. Kim o? Yaxşılıq nə? İsim gələ bilər, doğrudur. Bu yaxşı rəsimdə burada vergül yaddan çıxıb. Bu burada vergüldən işlənməlidir. Deməli, Necə rəsimdir, yaxşı rəsimdir. Özündən sonra sifət gəlib, problem yoxdur, qoyula bilər. Bu istedad, onda Allah vergisidir. Hansı istedad bu? Bu hansı suala cavab verdisə, deməli bunda vergül işarəsi yazılmaz. Biri digərləri ilə eyni köklü deyil. Baxaq. Eyni kökü sözlərdə necə olacaq? Variantdakı bütün sözlər, əgər neçə söz varsa və yaxt yoxdursa, eyni kökü sözlər mütləq düzəltmə olmalıdır. Eyni kökü sözlərin kökü eyni mənanı verməlidir. Bu şərtlərinin ikisini də eyni vaxtda ödəmək lazımdır sözlərdə. Yəni bir həm düzəltmə olmalı, həm də kökü eyni mənanı verməlidir. Ola bilər ki, düzəltməd, ancaq kökü eyni mənanı verməsin. Məsələn, indi gəlin baxaq. Qaçışmaq sözü, qaçmaq, qaçışmaq. Burda leksik şəkilçi var. Qaçmaq, qaç ağan feldən sifət düzəldən şəkilçi, qaçmaq, ırın üzərinə, ır üstü dördün üzərinə maq məq gətirə bilirəmsə, deməli orda leksi kimişdənib var. Burda leksik var. Qaçmaq, qaçğın qaçdılar. Burada kök və iki qrammatikdən ibarətdir və bu söz oldu sadə. Sadə sözdə heç vaxt eyni köklük yaratmaz. Düzdür, kökləri eyni mənanı verdi hamısında. Amma bu söz sadədir. E variantı sadə olduğuna görə biri eyni köklü deyil, cavab olur E variantı. Sözlərdən biri quruluşca düzəltmə deyil. Yəni üzərində leksik şəkilçi yoxdur və ya mürəkkəb sözdür və ya sadə sözdür. Böyük sözün kökü böyüyümüzdür. Burada ç-y əvəzlənməsi baş verib. Böyük bizim böyümüzdür. Leksik var, bu olur düzəltmə. Dümək, böyütmək, böyüldülmək müş qramatik. Leksik var, olur düzəltmə. Böyümək, böyütmək dıqça feili bağlamadı, t leksikdir, düzəltmədir. Böyü sözün kökü, dükcə bütövlükdə feili bağlamadı, bu oldu kök və qrammatikdən ibarət sadə. Böyü sözün kökü, çığ leksiklər, imiz bir dənə leksik var, bu oldu düzəltmə. Fərqli olan cavab oldu D variantı, sadə, digərləri hamısı düzəltmədir. Başlanğıc formada olan sözlər. Başlanğıc formada olan sözlərdə nə baş verməlidir? Sözün sonu leksik şəkilçilə bitməlidir və yaxud üzərində heç bir şəkilçi olmayacaq. Yəni söz saf bir kökdən ibarət olmalıdır. Yazmaqdan yazı, yazıçı, yazıçılıq. Sonu leksiklə bitdi, başlanğıc formada olacaq. Ev, dəki, nər. Bunun başlanğıc illəyə qədərdir. Evdəki başlanğıcda deyil. Sonu qrammatiklə bitib, başağıçda deyil. Vətəndaş leksik şəkilçidir daş. Bəli, bu başağıç formadadır. Çalışqan. Bunun da sonu leksiklə bitib, bu da cavab olacaq 1 4 5 C variantı. Amoniym sözləri seçək. Rəng sözü amoniymdir. 1 bildiyimiz rəng, qırmızı, sarı, yaşıl bu rəngdə. Bir də musiqidə rəng var, biri götürəcək. 31 Uç, bir, quşun uçmağı, 1 evin uçuq dağılması, 12-ni götürəcək. Qəlb saxta mənasını verir. Qəlb pullar. Qəlblə, qəlb hərfinə görə mənası dəyişən sözlərdir, paronim sözlərdir. Bu homonim deyil. Nəfslə bir var nəfs, tamaq, bu tamaqdır. Bir də var nəfis, incə, zərif deməkdir. Bu da omonim deyil, paronim sözlərdir. Qaçda olmayacaq. İncə olar, bir incə mirvəri mənasında, bir də incimək fel kimi işlənə. Altını götürəcək. 1 2 6. Biri çox mənalı sözdür. Çox mənalı söz olmaması üçün olması üçün bir sözün o söz mütləq məcazi mənada işlənə bilməlidir. Məsəl karandaş sözü mən necə məcazı işlədirəm? Xalça, qardaş, bacı işlənməz ki. Amma deyir ki, mənim həyat imtahanım çətin oldu. Bir var imtahan gedirsən, test yazırsam. Orda nə sələyə bilərdi? Bir də imtahan ömür imtahanı, taleyin imtahanı, həyat imtahanı. Bu mənada məcazi mənada işlənir və olacaq çox mənalı söz. İmtahan, məktəb, kitab, yol. Bunlar çox mənalı sözlərdir. Çünki məcazi mənada işlədə bilərəm. Ümumiyyətlə bir sözün çox mənalı olması üçün cəmi bir məcazi məna tapmaq lazımdır. Bir məcazi məna tapa bilirəmsə həmin söz çox mənalı sayılacaq. Bir çaşıb qalmaq mənasındadır. Frazeoloji birləşmələrdəndir. Kirsi başına vurmaq, əsəbiləşməkdir. Əldən düşmək yorulmaqdır. Başı daşdan daşa dəymək səhv edir, peşman olur. Yaxasını kənara çəkmək öz zərinə götürməmək. Kələfin ucunu itirmək, bəli, çaşıb qalmaq mənasını verən E variantı olacaq. Uyğunluğu tapaq. Vurğusunu dəyişməklə mənası dəyişən söz, vurğusundan as olmayaraq mənası dəyişən söz tutavayla ayan vurguya göre yox uzanmaya göre mənası dəyişən sözlərdir dava ayan nərə bəzəm bu 2-yə gedəcək a 1-də b bir va satirik satirik burada vurğu bura düşəndə satirik mirzə rətbər sabir yaxşı satirikdir burada olur isim və insan anlayışı bildirir vurgu t hissəsə düşəndə Bir də deyirəm ki, satirik əsər, necə əsər? Liklən bitənlərdə adətən vurğu sona düşəndə istisnalar çıxmaq şərtilə. Burada sona düşəndə satirik necə olur sifət. Bu ikisini daha doğrusu birə yazacağıq, birə yazacağıq, C variant. Bildir vurğuya görə dəyişən sözdür. Bildir vurğu əvvələ düşəndə bildir zaman zərfi olacaq. Kiməsə bildirmə mənasında, getonu bildir, demək mənasında, çatdırmaq mənasında. Sona düşəndə olacaq fel. Birə gedəcək, c, d vurğuya görə dəyişir. Biri var deyirəm ki, müxtəsər. Mən bunu bilmirdim. Sözün qısası mənasında, vurğu əvvələ düşəndə olur modal söz, müxtəsər cümlə, qısa mənasında, qısa cümlələr. Yəni müxtəsər var, müxtəsər danışmaq bu mənada, qısa danışmaq mənasında olacaq. Zərf və xüssəfət ola bilər. Müxtəsər vurma düsturu bu mənada sifət olacaq. Vurğuya görə dəyişəcək, C, D, E vurğudan asılı olmayaraq dəyişəcək, A, B. Uzanmaya görə mənası dəyişir. Belə, hər birinizə uğurlar. Ümid edirəm ki, faydalı olmuş olacaq.